vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Lənkəran rayon icra hakimiyyətinin başçısının müavini və 4 saylı humanitar təmayüllü liseyin direktoru Yeganə Əskərova məktəbli qıza qarşı zorakılıq ediblər. Belə ki, Lənkəran rayon icra hakimiyyətinin başçısının müavini Rasilə Arif qızı və Lənkəran şəhər Vaqif Əliyev adına 4 nömrəli humanitar təmayüllü liseyin direktoru Yeganə Əskərova həmin məktəbin yetkinlik yaşına çatmadığı üçün adı çəkilməyən 9-cu sinfin qız şagirdinə qarşı fiziki zorakılıq hərəkətləri ediblər. Müəyyən edilmişdir ki, Rasilə Arif qızı 14 iyul 2022-ci il tarixində saat 9 radələrində adı bilinməyən məktəblinin öz xidməti sürücüsü vasitəsilə attestat verilməsi bəhanəsi ilə yaşadığı evə gətizdirmişdir. Bundan sonra məktəbin direktoru Yeganə Əskərovanın da iştirakı ilə vəzifəli şəxs kimi məktəblinin iradəsinə zidd olaraq mobil telefonunu əlindən alıb şəxsi məlumatlarını yaxın qohumlarının mobil telefonlarına göndərmişdir. Keçirilmiş məhkəmə tip ekspertizasının rəyinə əsasən, məktəblinin bədəni üzərində dərəcələri təyin edilməyən xəsarətlər aşkar edilmişdir. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 309.1-ci, yəni vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi başlanmışdır. Bildirmək istəyirik ki, adı çəkilən icra hakimiyyətinin müavini tutduğu vəzifəsindən azad edilib.